Salam, hər vaxtınız xeyir olsun. Günəşin mətbəxinə xoş gəldiniz. Bugün meyvəli biskvit tortu hazırlayacağım. 4 ədəd yumurtanı ağını sarısından ayırıb, üzərinə yarım armud stəkan şəkər tozu əlavə edib mikserlə çırpırıq. Yumurtanın sarısını ağının üzerine əlavə edib biraz karıştırırıq. Biraz karıştırdıktan sonra üzerine aldığı kadar un, kabartma tozu, vanil əlavə edib karıştırırıq. Hazırladığım biskvit xəmrini pişirmə qabına əlavə edib 150 dərəcədə pişiririk. Biskvit pişdi, pişirmə qabından çıxardıb soymasını gözləyirik. Biskviti 3 hissəyə bölürük. Tortun kremini hazırlayaq. 400 gram krem pendirin üzərinə qatılaşdırılmış süd əlavə edib mikserlə çırpırıq. Tortun meyvelerini xırda-xırda doğrayaq. Herkes istediği meyveden istifadə edə bilər. Meyvəli tortumuzu hazırlayırıq. Biskvitin üzərinə kremi, üzərinə meyvəni, damla şokoladı əlavə edirik. Eyni qaydada hamısını üst-üstə əlavə edib yığırıq. Biskvit çox yumuşak olduğu üçün mən islatmadım. Tortun üzerini meyvelerle bezedim.
Biskvit tortumuz hazırdır. Hazırlayan hər kəslərə nuş olsun. Güzel vaxtınızı ayırıb kanalımı, videolarımı izlediğiniz için her birinizə çok teşekkür ederim. Çok sağ olun. Allah'a emanet olun.